Lavrovun Bakı səfəri yekunlaşdı. Səfər çərçivəsində Rusiya xarici işlər naziri bir sıra görüşlər keçirdi. Ekspertlərin fikrincə əsas məsələlərlə bağlı danışıqlar bağlı qapılar arxasında aparılıb. Sözsüz ki, həmin görüşlərdə Azərbaycan 3IV bəyanatının yerinə yetirilməməsi ilə bağlı və ümumiyyətlə son zamanlar Rusiya tərəfindən, Sürməqamlar tərəfindən və eyni zamanda Ermənistan tərəfindən Azərbaycana qarşı Qara Qafqaz əmətlində müəyyən çağırışların və suallarla problemlərlə bağlı qimatlandırılıb və bütün bunlarla bağlı mən düşünürəm ki, çox geniş müzakirələr aparılıbdı. Səfər çərçivəsində Rusiya xarici işlər naziri ilə həmkarı Ceyhun Bayramovun birgə mətbuat konfransı keçirildi. Lavrov Azərbaycanlı jurnalistin mina xəritələri ilə bağlı sualına cavab verərək bildirdi ki, minalanmış ərazilərin xəritələrinin verilməsi məsələsi İrəvanda müzakirə edilib. Lavrovun Bakıda minalanmış xəltələri Ermənistan Azərbaycana verəcək kimə fikir söyləməsi də onu göstərir ki, bu günə görə də Azərbaycanın əsas tələbi olan minalanmış xəftələrin Azərbaycanə verilməsi və digər bizim tələbimiz olan Xankəndi və ətraf rayonlardan Ermənistan silahlarının çıxarılması kimi məsələlər öz həllini tapacaqdır. Prezidentlə görüşü zamanı Lavrov regionda nəqliyyat və kommunikasiya, iqtisadi blokadalardan çıxış məsələsinə də toxunub. Eyni məsələ ilə bağlı Rusiya xarici işlər naziri Azərbaycanlı həmkarı ilə birgə keçirdiyi mətbuat konfransında da danışdı. Mən belə başa düşdüm ki, Lavrovun əsas məqsədi və ümumiyyətlə Rusiyanın əsas istəyi indiki halda iqtisadi münasibətləri reallaşdıraraq gələcəkdəki siyasi məsələlərin həllini tapmasını asanlaşdırmaqdır. Yəni onlar düşünürlər ki, indiki halda Prioritet məhz Zəngəzur dəhlizinin açılmasıdır. Bundan sonra isə artıq digər məsələlərə baxa bilərlər. Qeyd edək ki, Bakıdan əvvəl Lavrov İrəvana səfər edib. Ekspertlərin fikrincə hər iki səfərin məqsədi üçtərəfli razılaşmanın müddəalarının həyata keçirilməsini sürətləndirmək və bu prosesləri nəzarət altında saxlamaqdır.